Bərdə rayonunda usta evin tavanından yıxılaraq ağır bədən xəsarətləri alıb. Hadisə rayonun Dəymədağlı kəndində baş verib. Belə ki, həmin kənd sakini 1992-ci il təvəllüdlü Əsədov Pərvin Mübarizoğlu kənd ərazisinə təmir etdiyi evin tavanında ehtiyatsızlıqdan yıxılaraq Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Xəstəyə ağır kəllə beyin travması və onurğa sümüyünün sınığı diaqnozu qoyulub. Vəziyyəti ağır olduğundan dərhal Bakı şəhəri xəstəxanalarından birinə aparılıb. Hadisənin hansı səmində baş verməsi araşdırılır.